Yeni Azərbaycan Partiyasının Gənclər Komitəsinin sabiq sədri müavini, eyni zamanda bələdiyyə sədri, söhbət Binəqədi bələdiyyəsindən gedir. Bələdiyyə sədri, deməli, Aytac Əliyeva bacısı ilə bərabər qandallandı. Onlara iddiam irəli sürüldü, dələduzluq iddiamı. Yeni Azərbaycan Partiyasının Gənclər Təşkilatının sədr müavini olmuş Aytac Əliyeva və onun bacısı dələduzluq səbəbi ilə həbs olunub. Bu barədə Kanal 13-ə müdafiə xəttinin həm təsisçisi, hüquq müdafiəçisi Rüfət Səfərov danışıb. Sən demə bu durnaqarası qəhrəmanlar keçən il müdafiə xətti təsis olunarkən YAP Gənclər Təşkilatının rəsmi Facebook səhifəsindən təsisçiləri təhdid edib, onlara Oqtay Gülaliyevin aqibətini xatırladıbmış. Ətraflı Rüfət bəyin özündən eşidək. Bu xüsusda bəzi qeydlərimi bildirim. Allah rəhmət eləsin, Sirus Təbziliyə, gəndi-gəndi rəhmət eləsin. Bu hakim Yeni Azərbaycan Partiyasının adını o düşünmüşdü və demək olar ki, partiyanın təbliğatı, təşviqat işlərini Sirus müəllim yerinə yetirirdi. Partiyanın adını o vaxt tribunada, özə parlamentin yüksək tribunasında əsəblərinə hakim kəsilməyərək, gərginlik içində belə adlandırmışdı Yeni Azərbaycan Partiyasını. YAP simasız quldurlar partiyasıdır. Tarixə damğa vurubdu bu ifadə. Yəqin ki, sonrakı nəsillər də dəfən-dəfən bu ifadəni xatırlayacaq. Amma Əlahəzrət zaman, dövr, həqiqətən də Sirus müəllimi haqlı çıxardı. Bəlli oldu ki, bəli, Yeni Azərbaycan Partiyası bu illər ərzində neçə-neçə oğru, neçə-neçə soyğunçu, neçə-neçə dələduz, neçə-neçə quldur yetişdirdi. Özdə hansı sifətdə? Elmlər doktoru sifətində, elmlər namizədi sifətində, nazir sifətində, deputat, nə bilim, komitə sədri, hətta dırnaqarası milli qəhrəman da yaratdılar. Və bugün bir daha təsdiqləndi ki, rəhmətlik Sirus Təbzili nə qədər haqlı idi, Zaur, nə qədər haqlı idi. Növbəti dələduz özü də ki, elə belə figur deyil, Yeni Azərbaycan Partiyasının gənclər siyasətindən məsul olan bir şəxs bacısı ilə bərabər qabaqcadan əlbir olaraq qızıl satan insanları aldadıb, onların etibarından suyu istifadə edib, bir zərər çəkənə 200 min manat həddində, digərinə isə 189 min manat həddində, belə deyək də, kələk gəlib, biraz el arasında bir daha belə lorul desək, ifadə desək isə dələduzluq edibdir. Yəni, başqasının əmlakını, etibar olunmuş əmlakını aldadıb, etibarından suistifadə edib. Və əslində bunu qeyd eləməkdə mənim başqa bir niyyətimdə var, qayyəm var. Həmin bu dələduzluqda iddiam olunan Yeni Azərbaycan Partiyasının gənclər siyasətindən məsul olan bu xanım, ötən il Müdafiə Xətti İnsan Haqları Təşkilatı özünü elan edəndə birbaşa Gənclər Komitəsinin rəsmi Facebook səhifəsi üzərindən məsləkdaşları, partiyadaşları ilə birgə bizləri, həm təhsilləri, məni, Zauru hədələyirdilər. Oqtay Gülaliyevin, tanınmış hüquq müdafiəçisi Oqtay Gülaliyevin aqibətini xatırladırdılar mənə və Zaura. Həmin bu xanım və onun məsləkdaşları açıq formada, aşkar formada bir yox, bir neçə dəfə